Bu bugünkü mövzumuz. Nə də bugünkü mövzumuz? Bəni Stalin naçarlığıları. Bugünkü mövzumuzda mövzularla əlaqədar olan ailələrimiz əsasən danışır 3 mövzuda. 1. Onların başlarının üzərindən dağın gəlişindən. Çox məğarif ifadədir bu. 2. Xüsusi bir halla, xüsusi bir formada şəhərin Girişinə Allahın əmri ilə daxil olmaq. 3-cü şənbə günü ilahi əmrdən boyun qaçılmazlıq. Bəyin Stalin, ləcazətləri, inadçılıqları, prinsipləri falan-falan. Yəni bugünkü bizim bu mövzumuzun danışdığı ayələr Bəqərə 63, 64, 93, Nisā 154, Ərəf 171, Bəqərə 58, 59 Əraf 161 və 166-yıq. Dədiyimiz bu halda danışır bu mövzudan, xas mövzuların məni tarixi inaçlıqlarına. Tarixçilər gələc indi alərimizin izahına. Tarixçilər kim idilər ki, Musa və bu nəzəriyyədir. Bu qəbul etmirik təbii ki, deyəcək, lakin nəzərlə. Bu tarixçilər ki, idilər ki, Musa və Harun iki qardaş və iki bu peyğəmbərlər Tiyəh adı Tiyəh adı mantiqədə vəfat edirlər. Demişik Tiyəh o Sinab vilayətinə bir mantiqə idi. Yəni Sinab böyük vilayətdir, müəllim də səhra falandır. Bu hadisələr, cemaat, bu Musa peyğəmbərin tarafının təxsipli, prinspli pula məs orada baş verdi Tiyəh mantiqəsində. Mütləq əsasən deyirlər ki, Musa ilə Harun orada öldülər. Və Beytül Müqaddəsə. Biz Beytül Müqaddəsində də mən bu danışmışam Merac dərsinə. Qudüs nədir, Beytül Müqaddəs nədir, Merac nə oldu, nəzr oldu, hər hansı 77, 76 dərsimiz oldu. Merac və Meraca baş verən hadisələrin təhlili adlı bizim dərsimiz var, YouTube-da da var. İndi müqəddəs bu hamısı oxumuşdur. Müqəddəs niyə edilirlər, Beytül Müqaddəs haradır, nə ilə pələssin, filoxumuşlarla və ailəmizlə. Öz başımıza deyil, birisi oları deyir ki, bu iki qardaş dinialsın dəyişəndən sonra Yuşə ibn Nun, Nunun oğlu Yuşə bunun vasitəsilə Bəytü'l-Müqəddəs fəth olundu. Heçə mən qısa danışdım Yuşə ibn Nun barəsində. Dedi ki, əvvəlki dərsimi danışmışdı ki, Musa peyğəmbər dedik ki, deyir ki biz idə biz Əməliqə tayfası ilə vuruşaq. Ora bizim məntəqəmizdir. Həmin Pələstin biz ona alağ onlardan iki nəfər, ayət etdi ki, iki nəfər adam İdlaçı, bəli, Aicəmmat. Musa peyğəmbər düz deyir. O üç nəfərin biri kim idi? Yuşə. Ta bə ta tə xəssəsən qeyd edirlər ki, bu Musa ilə Harun öldü, Betmənin qəddəsi Yuşə fəth elədi. Bu da ilahi bir istək, məşiyət deyirlər də. İlahi bir isə idi ki, eee, bu Cəmmat əbə oxumuşdur 40 il avara qalanda, 40 il qarla, bulaqla, bu səhrada və bütövlükə təsəddül olmaq lıq bunlara qadağan edililib. Yusə e, 40-bitəndən sonra Yusə ibn Nun adlı bir şəxsə. İndi peyğəmbər qedirlər Yusə əvvəh gələcək, bəsən oradan daxil ol və şəhəri fəth elə. Təbii ki, 40 lərindən yeni nəsil də var, yəni dünyaya gələn yeni insanlar və əvvəlki nəslərdən də qalanlar olub. Bir bu, bənə sərlən bu ləzacətli, inadçarlığı, tərsiyi, bunların yoğurulmuş, bunun xəmirə yoğurulmuşdur. Yəni bu gəlir nəsildicə. Viva Məhəmməd vaxtı olsun, düzgör, əvvəldən buların bu içində var idi. Amma bu etimal belə uyğun gəlmir e, ailəmizlə, çünki Musa peyğəmbər dövründə baş vermişdir o fəlassın, beyt-i müqaddəsin fəthi. Niyə yəni, çox cüzi bəre rəvayətləri var? Var azəri var, var çox rəvayət. Mənim özü barəsində rəvayətlər daha çox olsa, o qəbul olacaq. O qədər məşhur. Məşhur budur ki, məsələn, bu qəbul nəzəriyyə deyil. Yer yəni, Musa peyğəmbər öz dövründə və Harun öz dövründə olub məsələ. Niyə ki, Yuhəşə adlı bir nəbinin dövründə Bəni İsrail Tövrat nazil olandan sonra Tövratın ayələrinə, yəni ilahi əmrlərə əməl etməkdən səhv açırdılar. Boğun qaçırdılar. Allah təala istədi ki müəyyən bir yolla, yəni təhsili e, qorxu yolu ilə onların qəbrinə bir məhəbbət yer aşsın, qorxu yer aşsın, daha bəssli, yəni. Yəni bunlar heç bir şeyə əməl eləmirlər. Bütün ilahi əmrləri boğun qaçırdılar qadaqaları edirlər və üstələ hər şey istəyirlər. Bu axı olmaz. Yəni insan heç nə ilahə əmrə boyun əyməyə, ilahə qadaqaları elə və üstələ hər şey istə, bu nə deməy idi axı? Yəni adi bir insan övladı və ya tələbəsi barəsə bir müəllim bunu eləməz. Tələbə və övlad heç bir şey eləmir, əks şeyləri edir və hər şeydə istəyir. Bunu kim buna razılaşar? Kim bunların fəsada daha çox idi da? Əvvəl danışmışdı təhsiklərindən üç sətlä bütöv tarixləri Musa peyğəmbər 40 günlük orada olmasından etlə su sifada fər oxumuşdu. Allah bunların qəbrinə bu qorxu salmalı idi ki, biraz yığılışsınlar bunlar. Necə bəzi hallarla valideyn və ya hətta müəllim biraz sərtləşir, lə həmişə malalıyaq, bişin-bişim eləyə bu yoxdur belə bir tərbiyə üsulu, onun da öz yeri həddi var. Çünki bunlar müəyyən bir formada bu e, Tövratı əməlləsinlər. Nə idi bu? Oğurların başının üzərinə dağın gəlişi. Məğlub cümlədir həqiqətən. Bu tarix deyil ha, deyil, ay tarix, ayrı var, ay nağıl yox. Bu əhəmisdir. Ayənin hamısını dedim, Bəqərə surəsində də bu ayəmis. 63-də. 2-ci də 63-cü ayə. Aya boruki vələfə anəta kəkum tur. Turian yəni, dağ, dağı biz gətiririk onların başı üzərinə.